Qoy bu gün cəsarət, torpaq, hünər, mübarizlik günü olsun. Qoy bu gün tarixin gördüyü ən mübariz döyüşçünün günü olsun. Bu gün səmalar vətən marşı olsun. Bu gün vətən torpağı çiçək açsın. Qoy bu gün bayrağımız daha hünərlə dalğalansın. Bu gün bütün şəhid anaları gülümsəsin. Qoy bu gün hamı tarixi Teymurla başlayan səhifəsini oxusun. Çünki bu gün 21-ci əsrin dastana dönən qəhrəmanı Teymur Rəsulovun anım günüdür. Qəhrəman şəhidlərimizdən biri olan Rəsulov Teymurun